Salam əziz və dəyərli izləyicilərim. Hər birinizi xoş gördüm yeni videomda. Hoş gəlmisiniz deyirəm. İnşallah hər biriniz yaxşısınızdır. Mən sizinlə bu gün çox asan və az ərzaqla başa gələn sobadə badımcan yeməyi bişirmək istəyirəm. Çox dadlıdır, qızlar, həm də çox asan bir başa gəlir. Bizə nələr lazımdır? Məndəzgahımın üzərinə yerləşdim. Qızlar, mən 400 qram çəkilmiş ət götürmüşəm. Bir dənə soğanımızı artıq doğramışam xırda-xırda. Bir dənə pomidoru rəndədən keçirmişəm. Sizlər pomidor əvəzinə tomat pastası da istifadə eləyə bilərsiniz. 3 dənə də badımcan, badımcanları mən üzərliyi yumuşam. İndi birlikdə qabını soyaq. Sizlər belə başqa bir qabda mən duzlu su qırdım. Suyumuzun iç içərisinə xüxurəqdan şoduz əlavə elədim, qarışdırdım. İndi badımcanlarımızı qəşəng soyaq. Belə qızlar. Ordan burdan biraz nazik formada soyduq qabıqlarını. Qızlar, çox nazik yox, çox da qalın da yox, belə bir formada doğramalıyıq. May tuzlu suya qoyaq. Qızlar, mən batımçı anlayarı doğradım və tuzlu suya qoydum. Üzərinə belə bir boşqov qoyuram ki, hamsı tuzlu tutulsunlar bunu bir kenara qoyum mən. E, biz ətimizi qovuraq, sousumuzu hazırlayaq. Qızlar, ətimizi mən tavanınıza tökdüm. İndi biraz bunları qovurub üzərinə soğan, daha sonra pomidorumuzu əlavə edəyərik. Soğanımızı da əlavə edirik çeşməyə. Bir xörək qaşığı da yağ əlavə edirik. pantura da əlağıyıri disena əsmisi. Bizlərmən bir az belə pomidor zolusu var hazır. 1-2 kök qaşığı da biz olsun keçəcək. Çaysız üzərinə əlavə edirəm. E, patlıcanlarımı mən üzərindən su axıtdım ki, duzları getsin, keçə təmizləyim. İndi bunları belə bir çay qəsmalının arasına mən Düzürəm, bir az suları çəkilsin. Qızlar, mən soba listimi gətirdim, bir də belə bir qarışım hazırladım. E, nə var bunun içərisində? 2 xörək qaşığı duru yağ tökmüşəm, qızlar. E, bir az duz, bir də qırmızı toz şirin bibər. Belə qarışdırdım. İndi e, patlıcanları belə düzürük listimizə. çarşımızı belə üzərinə çəkəcəyik. Belə hamsını yağladı. İndi digər üzünə də çeviririk. Üzündə yağlayırıq belə. Hər iki tərəfdə yağlanmalıdır. Artıq mən badımcanların hər iki tərəzini e, də tərəfimdə yağladım qəşəng. İndi sobağımı açmışam. E, 200 dərəcədə mən alt üst ayarda badımcanlar qızarana qədər bişirməliyəm. Qızlar badımcanları mən sobadan çıxardım və çəngəl vasitəsilə belə bir az orta hissəsini belə basdıracağam. Gızlar mən artıq ətlərimizi keçək pay elədim, badımcanların üzərinə. İndi 10 dəqiqə yendən sobaya qoyaq. Bir 10 dəqiqədə bişsin. 10 dəqiqə keçdi, gızlar, artıq mən sobadan çıxardım və üzərinə mən sarı rəndələnmiş olan pendiri tökəcəm. Gızlar, bu da son. Bizim artıq sobada badımcan yeməyimiz hazırdır. Mən belə servis elədim sizlər mən düyü vermə şəkli düyü də bişirdim bəyinə çünki bizdə uşaqlar belə sevir. İnşallah sizlər də edərsiniz, bəyənərsiniz. Həm görünüşü, həm dadı çox qəşəngdir. Çox qəşəngdir, qızlar. İndi mən yeməyimizin içində kəsim, sizə göstərim. Qızlar baxın, yop yumuşaq. Çox qəşəngdir. Gələ göstərim. Yaxşı görürsünüz deyirəm. Baxan qızlar, çox qəşəngdir. Dadlı, ləzzətli. İnşallah sizlər də edərsiniz, bəyənərək seversiniz. Hoşbaxtananın dəyərli və əziz izleyiciləri, məndən bu günlük bu qədər. Mən sizlerle sağollaşıram. Gələn videolarda, yeni videolarda görüşmək üzrə deyirəm. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın.